Hansı sözde iki leksik şeklisi var? Aldatılmak, aldatılmak bir leksik şeklisi var. Gör, görün, mı, ürler bir leksik üst gramatik var. Az, azgın, azgınlaşmak. Bəli, bu sözdə yolunu azmaq mənasında feildən sifət, sifətdən təzdən yenidən feil düzəldilib. Cavab testində orada cavab C. Oxu, oxud, oxuddur, oxutdurur. Üç leksik şəxsi var. Ək, əkin, əkinçi, əkinçilik. Üç leksik yenə şəkilçi var. Testində orada cavabı C.